geceler harda olursan sen çok vaxtı işin olur harda olursan. Geceler balışın altında mıtını qucaqlayıb yatıram. Kür sənin oğlu var şuva. Bu yağza o sözü ben öyle eləmirəm Tazanı. Ay yaxşı sənlə də öyrən burada söz yazın. Söz yazıblar. Nazıq canlı 3000'dan o tarafa kalka bilir. Bu səhifə rəxi dolu bir. Ne geçen görsendim ha? Mıtı. Elə, elə mıtı, elə. Tez ol da bak da oyna oyna edirsən, edək. Ay bala, bir baxmalıyam da ton, ton olarak. Burnumun üstüne 3D eləyəcəm. Qaşı. Effekti çıxar da elə də. Valla pürüzsüzü çıxarda bilərsən. Ay bala pürüzsüzü çıxartsam mənim üzümdəki pirişiklər görsənəcək. Heç nə olmaz. Burnumu 3D eləyirəm uşaqlar, qızlar. Ay belə makyaj bilinmir axı, gecikməsən. Nə bilinmir, ləman görmürsən. Bu aramın canı bilinmir, yox. Ay bala pürüzsüz, hə yaxşı dövdə pürüzsüz. Hadi da baga. Güzelləşdir. Güzelləşməməliyə qoy, güzelləşməməli. Co, açdım. Ama buna ne oldu bu rakide?